Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Lali Azərtaş Qalmaqal yaradan videosundan danışdı. Diqqətlə qulaq assanız görəcəksiniz ki, Video Tarif Şurasının qaz və işığın qiymətində artım etməsi bir neçə gündür sosial şəbəkə və verilişlərin müzakirə mövzusuna çevrilib. Diqqət çəkən məqamlardan biri isə ötən gün aparıcı Lali Azərtaşın birinci studiyada məsələ ilə bağlı səsləndirdiyi fikirlər olub. Yeni Sabah az xəbər verir ki, aparıcı Instagram səhifəsində video paylaşaraq eyhamla işlətdiyi sözlərdə xalqın dili ilə çıxış etdiyini, yayılan videoda sözlərinin kəsildiyini deyib böyük təəccüb və təəssüf içindəyəm. Qara piyarı başa düşdü. Bundan qidalanırsınız, qazanırsınız, reytinginiz var və s. Amma niyə bir xanımın çıxışının əvvəlini və sonunu kəsib ortadakı cümlənin mürəbbə məsələsini fərqli başlıq altında fırladıb insanları yedirtməyə çalışırsınız? Ağzınız şirin oldu. Çətin, təəssüfüm nədir? İnsanlarımız Nəcəb sona qədər qulaq asmadan girək baxaq görəyinə deyib, oradakı səs tonunu, eyhamı, sarkazmı, son cümlələrdəki qiymət artımına qəti qarşıyam sözlərini tutmadan Nəcəb əllərini telefonlarına alıb yazmağa başladılar.